Misir. Vaxt çox tez gəlib keçdi. Amma müsabiqə hazırlıqları hələ də davam edirdi. İlmi anasından sehirli xalça haqqında çox əhvalatlar eşitmişdi. Anası deyirdi ki, uçan xalça Misir Fironunun xəzinəsində saxlanılır və göz bəbəyi kimi qorunur. Deyilənə görə, Azərbaycan xanının qızı üçün keçirdiyi toy mərasimində Firon ona sehirli çarıqlar hədiyyə etmişdi. İlmə müsabiqə hazırlıqlarını tezləşdirmək və qonaqların gəlişini asanlaşdırmaq üçün sehirli xalçanı əldə etmək istəyirdi. Elə ona görə də o, papağından bir sap qoparıb niyyət etdi. Həmin dəqiqə o, Fironun möhtəşəm sarayında oldu. Saray çox gözəl və böyük idi. Yerə al-əlvan naxışlı xalılar sərilmişdi. Qablardakı xarı bülbül çiçəklərinin ətri hər tərəfi bürümüşdü. İlmə çiçəkləri görüb fikirləşdi. Yəqin Firon bu çiçəkləri Azərbaycandan gətirib. Firon öz taxtında əyləşib vəziri ilə şahmat oynayırdı. Birdən o başını qaldırıb İlməni gördü və bərk qəzəbləndi. Sən kimsən və nə cürətlə mənim iznim olmadan hüzuruma gəlmisən? İlmə sakitcə dedi. Adam İlmədir, mən Azərbaycandan gəlmişəm. Sizi qəzəbləndirmək istəmirdim. Sadəcə mənə sizin xəzinənizdəki sehirli xalça lazımdır. Ha, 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 cürətə bax. Yaxşı, xalçanı sənə verərəm. Amma bir şərtlə, mənimlə şahmat oynayacaqsan. Əgər sən qalib gəlsən, onda sehirli xalça sənin olacaq. Yox, əgər mən utsam, onda sən ömrünün sonuna kimi mənim qulum olacaqsan. Bunu deyib, Firon İlməni şahmat masası arxasına dəvət etdi və onlar oyuna başladılar. Çox az müddət keçmişdi ki, İlmə Firona dedi. Şah və mat. Firon gözlərinə inanmırdı, çünki ilk dəfə idi ki, ona kimsə qalib gəlmişdi. Firon İlmənin məharətindən məmnun qalaraq dedi. Mənim ölkəmdə qal, bütün arzularını yerinə yetirərəm. Çox sağ olun, qüdrətli Firon, amma mən öz vətənimə qayıtmalıyam. Sizdən istəyim isə təkcə sehirli xalçadır. Yaxşı İlmə, sənin arzunu yerinə yetirəcəyəm. Sehirli xalça sənin olsun. Firon əmr edən kimi xalçanı gətirib İlməyə verdilər. İlmə Fironla sağollaşıb xalçanın üzərinə oturdu və saraydan uzaqlaşdı. Lakin evə qayıtmazdan əvvəl qədim Misiri gəzmək qərarına gəldi.